Mülkiyyət formasından asılı olmayaraq, səhiyyə sahəsində istifadə edilən tibbi ölçü cihazları istismara verilənədək və təmirdən sonra ilkin yoxlamadan, istismar prosesində isə dövrü yoxlamadan keçirilməlidir. İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstihlak Bazarına Nəzarət Dövlət Xidməti bununla bağlı səhiyyə sahəsində xidmət göstərən subyektlərə müraciət edib. Məqsəd tibb ocaqlarında xəstəliklərin diaqnostikasında istifadə olunan klinik laborator, rentgen aparatları və s. bu kimi cihazların qeyri-dəqiq göstəricilərinin vətəndaşların həyat və sağlamlığına mənfi təsirinin qarşısının alınmasından ibarətdir. Qeyd edək ki, ölçmələrin vəhdətinin təmin edilməsi haqqında qanuna əsasən, səhiyyə sahəsində yalnız üzərində yararlılığına dair yoxlama nişanı və ya yoxlama haqqında şəhadətnaməyə malik tibbi ölçü cihazlarından istifadəyə icazə verilir. Bu tələblərə əməl etməyən sahibkarlıq subyektləri barəsində qanunvericilikdə məsuliyyət tədbirləri nəzərdə tutulub. İnzibati xətalar məcəlləsinə əsasən, tibb ocaqlarında ölçmələrin tipi təsdiq edilməmiş və yoxlamadan keçirilməmiş ölçü cihazları vasitəsilə aparılmasına görə vəzifəli şəxslər 1500 manatdan 2000 manata qədər, hüquqi şəxslər 3000 manatdan 4000 manata qədər cərimə olunurlar. Səhiyyə sahəsində xidmət göstərən subyektlər tibbi ölçü cihazlarını ilkin, eləcə də dövrü yoxlamadan keçirmək üçün Azərbaycan Metrologiya İnstitutu publik hüquqi şəxsə və ya ölçmələrin vəhdətinin təmin edilməsi sahəsində akreditasiya olunmuş digər qurumlara müraciət edə bilərlər. İstehlakçılara isə tövsiyə olunur ki, səhiyyə xidmətlərindən istifadə edərkən ölçmələrin qeyri-dəqiq nəticələri ilə qarşılaşmamaq üçün tibbi ölçü cihazlarının yararlılığına dair təsdiq edici sənədi tələb etsinlər. Eyni zamanda yoxlamadan keçməmiş tibbi cihazlarla göstərilən xidmətləri almaqdan çəkinsinlər. İstehlakçılar bu kimi hallarla qarşılaşdıqda İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin 498-1501 və 498-1504 qaynar xəttinə müraciət edə bilərlər.